Sabo, kanatma yarami, soruşma çoğu yarıdan, dokunma sarı simlere. Uzatma göğüne yer yere, dokunma sarı simlere. Uzatma göğüne yer yere. İçimde ah bulut bulut, gözümde yaş deniz deniz. Gözün yaşıyla yolların temizlenem temiz temiz. Amanlı boz dokunmasın denenlerin duyan yere. Sağı ol gözleri şehla, gülü rana kimidi? Od salıb sineme mestane gözünden getdi. Vadi qəmdə süründürdü fələy məcnunu, lalələr oldu xəcil qanlı dizindən getdi. Elə bir zat-ı şərif ki, eləmiş vəsfin ilahi, onu tərif eləmək için nə söz ustadı, nə dahi. Öpəsən gah ayağından, tutasan gah ətəyindən, tutan o şah ətəyindən, tutar Allah ətəyindən. Ardınca süründüm kölgeler kimi, ayak izler ve toxunmaq için. Bəxtim dolmadı nəğmeler kimi, gül dodağlarında oxunmaq için. Ne cavanlıq yaşadım ben, elə gənclikdə qozaldım. Seni gündən xəbər aldım, seni aydan xəbər aldım. Sinem üstten neçə qan dağı qopardı bir yerə saldım. Mənə də indiki əsrin yeni Fərhadı deyərlər. Buna nakam qalan eşqin acı fəryadı deyərlər. Heyranam bir gülə heyran ona cənnət bağı. Hurilər də ola bilməz atılandır nağı. Başım ağardı gelmedi, belim büküldü gelmedi. Ne baktı dən düşen yere, ne baktı dərd əyən yere. Ay diyarım, gecə ətrafına ulduz düzlər. Sanki nur ruhuma süzgün baxışından süzlər. Ne kadar hicrin ilə nalə çəkim gündüzlər. Ne kadar göylərə fəryadım ucalsın geçsin. Ay üzü aydan ışıqlım, özüm heyran özübə. Gecə röya kimi gizlincə qona edim gözübə. Mən dedim güzgü üzün görsə həsətdən sınacaq. Onda üz var ki müqabil dayanıbdır üzübə. Ey könül getdi vüsal dəmləri həsrət gəldi. Gel bundan sonra vur bir başıva bir düzübə. Gözünü kırpmadan, sensiz öleni, sen göz kırpımında atıp gidersen, seni kalp tahtında Yusuf bileni, sen kul bazarında satıp gidersen. Ben dertten korkmuram, sabrım metindi, korktuğum yırtıcı tek hasretindi. Dərin şairleri sevmək çətindir, üzmək bacarmasan batıb gedərsən. Dişlərin, ləblərin altında düzülmüş dəndən, kim atıb incilərin üstünə güllər bağı? Könül, tut gözlərin yaşın, ki bəlkə yar lütf etdi. Küçük bir qətrədən bəzən doğar dərya qədər bir şey. O qara zülfü fikri ilə, günəş ruxsar xəyalı ilə, gecə bir şey keçər aşıfdə könlümdən səhər bir şey. Mən dedim ömrümü eşqillə, məhəbbətlə sürüm. O qara saçları sümbül kimi bir-birinə hörüm.
uzanan zülfünü hər kim ki kəsibdirsə görüm, bəxti olsun qara, həm ömrü qısalsın geçsin. Kim tutub qaldı bu viranə dağılmış mülki, hamı bir güncə gecindən yetezindən getdi. Ateşi eşki yanır, boş yere yanmır, ona da cismimin sıçradı bir parça közündən getdi. Üzdü üzdü dedi zahid ki haramdır bağda, inan Allah'a ki laf zəhləm üzündən getdi. Ömrümün ziyneti, ruhum bəzəyi, qədri bilmədim cənnət məleyi, gah ilıq nəfəsli bahar küləyi, gah dəli tufanlar baparan qadın, gah dəli tufanlar baparan qadın. At ökönlüm quşunu, zülfü girək qeyrindən dolaşıq saçlarım. Aç o könlüm quşunu zülfü girək yerindən, əzrələr həbsidən azad eləyən dustağı. Sən gedib məndən alandan məni qaldım sənsiz, gəlmədim gözləri yollarda qızaldım sənsiz. Gəl o qanla bəzənən lalələrin xatirinə, yandırar bağrını ey lalər Xizran dağı. Gəlir xəyalın hər gecə, nə yaxşı dindirir məni. Xəyal da olsa xoş gəlir, biraz sevindirir məni. Əzizim həsrətim mənə, şirin gəlir vüsal kimi, düşür o günlərim yada, nağıl kimi, xəyal kimi, sənin yolunda sevgilim, ölüm şirindir bal kimi, əzəl məgər nə qüvvədir, deyim çəkindirir məni, gəlir xəyalın hər gecə, nə yaxşı dindirir məni, xəyal da olsa xoş gəlir, çox sevindirir məni. Bir baxarsam, mənə məstanı gözün qan eylər, saçların aşıqı nəhvalı pərişan eylər, gül ləbindən bir ömür dərdimə dərman eylər, elə bir buza əta xəstə sağalsın geçsin. Xəyallarım düyün düyün, fikirlərim qəliz qəliz, İçimdə ah bulud bulud, gözümdə yaş dəniz dəniz. Gözüm yaşıyla yolların təmizlərəm təmiz təmiz. Amandı toz toxunmasın qədəmlərin dəyən yerə. Ümid işıqlı gözlərim yola dikildi gəlmədi. Könül sarayı gün və gün uçub söküldü gəlmədi. Başım ağardı gəlmədi, belim büküldü gəlmədi, nə baxdı dən düşən yerə, nə baxdı dərd əyən yerə. Səni bir də sevmək üçün təzədən cavan olaydım, qara tüstüdən çıxaydım, dönüb ağ duman olaydım. Sana can verildin ey can, canımız gələydi cana, canı canan istəyəndə can içində can alıydım. Məni saldım abirudan, el içində xar qıldım, sənə sirr açanda ey gül dili ağzı qan alıydım. Gül üzün gözəlliyindən bir ömür səfa tapaydım, əbədi bahar içində gülü cavidan alıydım. Qara donlu kölgələr tək sürünəydim hey dalınca, fəqət iz bıraxmayaydım, elə bir nişan olaydım. Ay diyarım, gecə ətrafına ulduz düzlər,
sanki nur ruhuma süzgün baxışından süzlər. Nə qədər hicrin elə nalə çəkim gündüzlər, nə qədər göylərə fəryadım ucalsın geçsin. Üzün gülür gülər üzlüm, üzündə güllər açıb. Gözün gülür qara gözlüm, gözündə güllər açıb. Dizin dizin könül ol vadiyi məhəbbətdə, sürünmüsən o qədər ki dizündə güllər açıb. Xəlil üçün odu döndərdi Rəbbi gülzarə. Xəlil üçün odu döndərdi Rəbbi gülzarə, təəccüb eylədi Nəmrud közündə güllər açıb. O Kərbəladır ki torpağı ətri qəm qoxuyur, sölündə qanlar axıbdır düzündə güllər açıb. Hey xəyal, səssiz gəl, lal qonağım ol, yarımı yadıma sal qonağım ol, gözümün üstündə qal qonağım ol, gecədir yol çıxma, yatıb gedərsən, gecədir yol çıxma, yatıb gedərsən. Məzarım üstə qoymum mil, əgər küyündə can versəm, qoyun bir sayə düşsün üstümə ol sərvi qamətdən. Deyir, ölsəm qəbir daşı qoymayım mənsin, o qaməti sərv kimi uca gözəlin qoyun kölgəsi düşsün üstümə. Gözünü qırpmadan sənsiz öləni sən göz qırpımında atıb gedərsən, səni qəlb taxtında Yusuf biləni sən qul bazarında satıb gedərsən. Mən dərddən qorxmuram, səbrim mətindir, qorxduğum yırtıcı tək həsrətindir, dərin şairləri sevmək çətindir, üzmək bacarma son batıb gedərsən. Xəyal yarə dalandan xəyal olub getdim, cəfayı hicr ilə aşufdə hal olub getdim. Bəsirət əhli görər surət içrə mənanı, o surətindəki mənaya lağ olub getdim. Yazanda ayrılıq qəmin, əlimdə od tutar qələm. İçimdə ney kimi nəvə, gözümdə nəm, səsimdə qəm. Çətində ayrılıq yükü, çəkən bilir nədir bu qəm. Dizin dizin, sürüm sürüm, yıxıb süründürür məni. Gəlir xəyalım hər gecə, nə yaxşı dəkdirir məni. Dir, ey zəifliyim, ey incəliyim dərdi sərim, mənə deyir o qədər incət ki, o qədər deyir zəifliyim ki, mənə deyir o gözəllər görməsinlər, çünki deyir onlar min cəfa qırırlar bir dənə müftəla görəndə. Deyirəm həsrətin vurduğu qorxunc yaraymış, caynağın saldığı parça parıymış, dünyaya gələndən bəxtim qarıymış, saçları zamansız ağaran qadın. Yəni doldum bulud kimi, üzüm gülmədi. Mən özüm ölsəm də, sevgim ölmədi. Xəyanət yükünü çəkə bilmədi, dağları çiynində aparan qadın. Gəh qeyb olunca gözdən, su atar gözüm dalınca, gəh kölgələr misali gələrəm özüm dalınca. Sən o Leyli, mən bu Məcnun, gəzirəm dalınca yorğun, tökərəm sirişki gülgün, gül açar izim dalınca. Gecə ay işıq saçan dəm, uyuyanda əhli aləm, kəş o bəxtəvərlə bahəm, dolanım gəzim dalınca. Kəş o bəxtəvərlə bahəm, dolanım gəzim dalınca.
taleyim qara, günüm qaradır, bəxtim qara. Məni hər gün qara bastığıca qaraldım sənsiz. Ayrılıq baxçalarından sarı güllər dərdim. Sarı güllər kimi həsrətdə qaraldım sənsiz. İntizarında nələr çəkdi yular bəxti qara. Səni hər qəmli küləkdən xəbər aldım sənsiz. Nə cavanlıq yaşadım mən, elə gənclikdə qocaldım. Səni gündən xəbər aldım, səni aydan xəbər aldım. Sinəm üstdən neçə qan dağı qopardıb yerə saldım. Mənə də indiki əsrin yeni Fərhadı deyərlər. Buna nakam qalan eşqin azı fəryadı deyərlər. Fani dünya kimi dünyadakilər faniymiş. Nə könül sirdaşı varmış, nə də dərd ortağı. Talihin qələmi qismət yazanda səni də bəxtimə yazaydı kaş ki, son qərib xəyalım yolun azanda sənli günlərim dazaydı kaş ki. Dünya bir gözəlin baxışıdı mənə, dustağam bir qızın baxışlarında. Yaxın gəlməmək yaxşıdı mənə, azacaq alnımın qırışlarında, azacaq alnımın qırışlarında. Bir geç şirin yuxuya, yüz yerə parçalanmış könlüm birləşsin. Çünki ürəyimin hər tikəsi sənin bir kiprindədir. Sən gözlərimi yumsan ancaq mənim ürəyim bir çiçəyə qarışdır. Ey xəyal, səssiz gəl, lal qonağım ol. Yarımı yadıma sal qonağım ol. Gözümün üstündə qal qonağım ol. Gecədir, yol çıxma, yatıb gedərsən. Gecədir, yol çıxma, yatıb gedərsən. Son ayrılıq şeirlərin gözüm yaşıyla yazmışam. İçimdə nakam ölmüş arzular məzarı qazmışam. Diyarı qürbət içrə tək, qəribə yolda azmışam. Yad evdə doğmalaşmışam qərib-qərib qonaqlara. Yazanda ayrılıq qəmin əlimdə od tutur qələm. Çətindir ayrılıq qəmi çəkən bilir nədir bu qəm. Dizin-dizin sürüm-sürüm yıxıb süründürür məni. Gəlir xəyalın hər gecə nə yaxşı dindirir məni. Xəyal da olsa xoş gəlir, biraz sevindirir məni. Dünya bir gözəlin baxışıdır mənə. Dustağam bir gülün baxışlarında. Yaxın gəlməməyi yaxşıdır mənə. Azacaq alnımın qırışlarında. Azacaq alnımın qırışlarında. Qəbul yarıdə bir növbə vardı, gəl görəsən. Ayaqlar altda qalıb payıma olub getdim. Bağışla əhdimi sındırdım ey Həbibi əziz. Üzüm qaraldı yanında, bilal olub getdim. Məzarım üstə qoymum mil, əgər köyündə can versəm. Qoyun bir sayə düşsün üstümə o sərvi qamətdən. Bir ölsəm qəbirdaşı qoymuyum mənsin. O qaməti sərv kimi uca gözəlin qoyun kölgəsi düşsün üstümə. Mən dərddən qorxmuram, səbrim mətindir. Qorxduğum yırtıcı tək həsrətindir. Dərin şairləri sevmək çətindir. Üzmək bacarmasam batıb gedərsən. Qəmin yanımda saxlaram, qəmin yanımda saxlaram bir ömrü yadigar olar. O səndən etibarlı bir çəkib bir etibar olar. Sənə heyifdir gözyaşın, əlimdə ixtiyar olar. Sıxıb gözlə.
Beynimdə saxlaram, dağıtmaram yalanlara. Sıxıb gözümdə saxlaram, dağıtmaram yalanlara.